Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Quba Regional Qrupundan verilən məlumata görə, Quba rayon polis şöbəsinin əməkdaşları tərəfindən keçirilən əməliyyat axtarış tədbirləri nəticəsində Şəmkir rayonunda qeydiyyatdə olmaqla Bakı şəhərində yaşayan, əvvəllər məhkum olunmuş Razim Hüseynov saxlanılıb. Həmin şəxsin üzərindən satma məqsədi ilə gətirdiyi bir ədəd Kalaşnikov markalı avtomat aşşərilərə götürülüb. Bundan başqa, həmin şəxsin üzərindən narkotik vasitə olan marihuana aşşərilərə götürülüb. Özünüzü təqdim edin. Mən Hüseynov Razim Səfərov, özüm Bakı şəhərində yaşayıram. Quba rayonuna gəlmişdim, avtomatın da xeyli miqdar üstündə narkotik. Avtomatı üzərinizdə nəyə görə daşıyırdınız? Onun kuletiyası vardı, satma məqsədi zərk etmişdi. Quba rayonu polislər şübhəli şəxs kimi saxladılar. Üstündən narkotik istifadə tapıldı, bir də ki, avtomat. Peşmanım, bir də təkrar əməl olmayacaq. Faktla bağlı Quba rayon polis şöbəsində cinayət işi başlanılıb və məhkəmənin qərarı ilə Rasim Hüseynov barəsində həbs qəti hökmü tətbiq edilib. Sami Təşimov, Bugün TV.